Əvvəl deyil, sonra ateist olan biriyəm. Amma sizin sayənizdə İslam'a rəğbətim artıb. Sizə sualım, IŞİD nədir, kim tərəfdən yaranıb? Dostlar, bunlar siyasi oyunlardır. Bunların kimlər tərəfindən yarandığını, hansı formatda olduğunu mən də sizin qədər bilirəm. Çünki bilirsiniz ki, bu məsələlər sırf İslamı gözdən salmaq üçün olan ortaya atılmış məsələlərdir. Bu günlərimdə IŞİD təfəkküründə olan insanlar hər tərəfdə mövcuddur. Mən sizə bir məqamı qeyd edeyim ki, təsəvvür eləyin, təkcə IŞİD deyil, ondan əvvəl Taliban var idi, Əl-Qaida var, Boko Haram var və digərləri sabahda müxtəlif adlarla bunlar davam edəcəklər. Həmin o proses dünyanın hər bir yerində davam edir. Çünki bu günlərim yeganə insanların və yaxud da İslam'a fobiyası olanların narahat olduqları bir məsələ, İslam'a qarşı fobiyası olanların İslam'ın bir güc halına gəlməsi və onlardan çəkinməkdir. Təəssüflər olsun ki, bu günlərim həmişə əslində problemləri həll eləmək üçün gələn bir dinin nümayəndələr olan müsəlmanlar bu gün özləri problemə çevrilibdilər. Bu cür videoların davamı üçün İrşad Mirinin kanalına abunə olmağı unutmayın.